Baba, o mescitti? Bibi heybet mescididir. Bu mescid çox şeyləri görüb. Bu torpağın böyük tarixi var. Görürsən bağızları? Görürəm, təzə əkiblər. Biz əkmişik. Əvvəllərsə burada ağac bitməzdi. Əvvəl bura səhrə olmuşdu. Yox. Yüz illərlə burada torpağın üzərinə neft çıxardı. Neft alovlanıb yanardı. Odlar yurd olub buralar. İnsanlar dəri kisələrinə neft doldurub, dəvələrə yükləyib, karvan-karvan aparardılar dünyanın başqa şəhərlərinə. Sonra neft qurtardı. Torpağın üzərində qurtaranda insanlar quyular qazdılar. Neft fontan kimi çıxırdı yerin üzünə. Dəmir yolu çəkdilər, qatarlarla, gəmilərlə çox neft apardılar bu torpaqlardan. Torpaq dincəlmək bilmirdi. İllərlə neft yerə də axırdı, torpağa qarışırdı. Heç bir bitki bitmirdi bu torpaqlarda. Baba, bu balaca ağaclar da quruyacaq. Yox, bala. Bu ağacları əkməzdən qabaq, qapqara torpağı yüklədik maşınlara. Aparıb torpağı neftdən təmizləyən qurğularda təmizlədik. Sonra təmizlənən torpağı maşınlarla gətirib tökdük öz yerinə. İndi hamılıqla çalışaq, bu torpağı təmiz saxlayaq. Ağac əkək, əkilən ağacları sulayaq. Baba, mən də burada ağac əkmək istəyirəm. Onda sən su gətir. Mən sənə kömək eləyim, yeri qazım. Azərbaycan Respublikası Dövlət Neft Şirkəti. Birlikdə təbiətin taleyini dəyişək.